Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Ağdam 23 saylı məktəbin istedadlı şagirdi Balakşev Rəşad öz gözəl istedadını sizlərə təqdim edəcək. Rəşad, hansı havanı ifadə edəcəksən? Baş sartırma. Buyur, öz qabiliyyətini göstər. İfa. Mənim dubeyt havası. Buyur. Həqiqətən möhtəşəm oldu. Sağ olun. Yəni, çox xoşuma gəldi. İnşallah ki, əziz izləyicilər və bəyənlər gözəl sənə rəylər yazarlar. Bir daha təşəkkürlər. İnşallah belə istedadın davamlı olsun. Sağ olun. Sana sağ olun.